Надежда, gel. Geldi, bəli. Bir də deyəcəm, Bibinin üzünü çox rahatça görəcəyik, amma Nadejda heç bir halda öz üzünün görsənməsini istəmir. Sən demə, ana insan üçün utanc ola bilərmiş. Anamızla bu qədər fəxr etdiyimiz halda, şəxsim adına danışacağım, şükür bugünə. Solmaz xanım mənim anamdır dedi, fəxr etdiyim halda anam deyil, o mənim anam ola bilməz deyib utanan ana balalar da var. Heç bir halda söz verdim ki, istəmirsənsə, yeni yetmədir, gəncdir, sənin üzünü göstərməyəcəm. Nə deyirsən, Yekaterina, mikrofonu götür görək, qızın gəldi. Qızın gəldi və studiyadadır, xoş gəldin. Xoş gəldin. Nadejda, xoş gəlmişsiniz. Özünüzü təqdim edin. Mən də BBC-yəm, Şalvan BBC-yəm. BBC, adınız? Olya. Olga xanım. Gəl, Nadejda, gəl yanıma. Olyadır. Olya xanım BBC-dir. Nadejda, tanıyırsan bu qadını? Bəli. Kimdir? Qardaşlarının anası. Qardaşlarının anası. Bəs sənin? Mənim anam deyil. Sənin anan deyil. Görmürsən. Ondan ağır işgəncə ola bilərsən, ə? Dünyaya gətirdin, övlad deyir, mən səni tanımıram. Yekaterina, bilirsən sənə niyə heç vaxt haqq qazandırmıram? Bu uşağın əli əlimdə əsir, uşaqdır. Nə qədər böyük olsa da 18, düzdür, yetkin yaşdır, şəxsiyyət vəzifəsi, amma yenə də uşaqdır. Onun əli əsir. Yekaterina, niyə durmuşsan? Gəlib bəlkə bir qucaqlayasan, ay balam, Allah, Allah, Allah ya. Belə şey mi olar? Daş kimi dayanan, buz kimi dayanan, amma gözündən sel axandır Nadejda. Ananı istəyir sadəcə, elədiklərini həzm etmədiyi üçün ata edibi, məndən uzaqlaşdıyı. İstəməsə ağlamazdı bu cür. Və bunlar hamısı sənin sənət əsərindir, Yekaterina. Bugün gördüyün buz qadın, buz heykəl sənin sənət əsərindir. Yekaterina, mən çox təəssüf edirəm ki, düzdür, verilişi mən idarə edirəm, aparcısıyam və s. aparacam axarında, bu öz yerində. Amma mən təəssüf edirəm ki, ona nə edəcəklərini belə mən deyirəm, ay canım gözüm, Yekaterina, qızıvın illərdir əziyyətini çəkən baldızındır, bəlkə bir ondan da görüşəsən. Allah ya. Keçin, əyləşin, keçin, əyləşin burada. Keçin, Nadejda, sən də keçin. Müzik
barəsində həqiqətən də çox təsirli anlar yaşandı. Mən elə belə deməmişdim ki, bu mənim üçün burada müzakirəyə çıxaracağımız ən çətin məsələ olacaq. Həqiqətən də elə oldu. Amma mən studiyada ağlayan kişiləri görürəm. Demək olar ki, studiyadakı kişilərimizin 90% ağlayır. 90%.